Şok, şok. Bir zamanlar zəngin olan qadının var dövlətinə kim və necə sahib çıxdı? Elgizlə izləyə üst tutan Sevilə xəbərimiz var. Həmkarlarından giley güzar edən məhşur qarmon ifaçısı kimdir? Onu Elgizlə izləyə gətirən səbəb. Eşitmə məhdudiyyətli Hafizin Firuz səxavətlə görüşündən tükürpədən anlar. Diqqət! Tanınmış müğənni Samir Cavadzadə bugün Elgizlə izlədə.